19-cu əsr Azərbaycan xalqının görkəmli şairi, ictimai xadimi, Qarabağın şahzadəsi Xurşud Banu Natəvanın əziz xatirəsinə ithaf olunur. Banu kolleksiyası adlanan bu yaylıq 19-cu əsrdə Qarabağla bağlı 7 səhnə əks edilmişdir. Yaylığın perimetrində Qarabağın işğal olunmuş ərazilərinin adları və bölgəyə məxsus kilim elementləri əks edilmişdir. Yaylığın kənarlarında Qarabağ xanı ilə Rus generalının saziş imzalaması səhnəsi, xarı bülbül gülləri, Qarabağ xalçalarının ticarəti səhnəsi, cıdır düzündə Novruz şənliyi, tar, kaman və qaval, Qarabağın məşhur muğamüşlüyü, Xurşudbanu Natəvanla Aleksandr Dümanın görüşü, Qarabağ atları, cıdır və çövkən oyunu səhnəsi, qalxan və qılınc və nəhayət sonda Qarabağa, Şuşaya böyük qayıdışı simvolizə edən səhnə əks edilmişdir. Yaylığın mərkəzində Qarabağın məşhur xalçalarından birinin önündə əyləşmiş və Azərbaycan xanımını simvolizə edən xanım obrazı əks edilmişdir. Yaylığın nəfis tərtibatlı qutusu və yaylıq üzərində olan bütün elementlərin ətraflı izahı verilmiş kitabçası vardır. Yaylıq 90 cm ölçüdə olmaqla kvadrat formadadır. İtaliyada yüksək keyfiyyətli ipəkdən istehsal edilmişdir.